Bir müddət öncə sosial şəbəkələrdə Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırzadənin səsiyası yayıldı. O, Şiyə müsəlmanların dini lideri Seyid Əli Xamneyini dini lider kimi qəbul etdiyini bildirir. Həmçinin dindar kəsmə xitabən deyir ki, müxalifətin imkan verdiyi tribunadan öz fikirlərini cəmiyyətə çatdırmaq, haqq sözünü demək üçün istifadə etmək lazımdır. Bu səsiyası yayılandan sonra sosial şəbəkələrdə müxtəlif səpkili müzakirələr başladı. Müxalifəti Talib Bağırzadə və Nardaran olayları zamanı həbs olunan digər inanclara dəstək verməkdə ittiham edənlər oldu. Paralel olaraq hökumət mediasında da Talib Bağırzadənin bu səsiyası ilə ifşa olunduğu iddia edildi. Milli Şura, xüsusən də bu quruma daxil olan AXCP və onun sədri Əli Kərimli ölkədə dini dövlət qurmaq istəyənlərə dəstəkdə günahlandırıldı. AXCP də öz növbəsində günahsız həbs olunan bütün siyasi məhbusları, o cümlədən Nardaran hadisələrinə görə cinayət məsuliyyətinə cəlb edilmiş, amma təqsiri sübuta yetirilməyən inanclıları da müdafiə etdiyini bəyan etdi. Meydan TV bütün bu baş verənlərlə bağlı Talib Bağırzadənin özünün fikirlərini öyrənib. Yaxınları vasitəsilə öncə yayılan səsiyasına münasibət bildirən ilahiyyatçı onun gizli səsiyası kimi təqdim olunması ilə razılaşmır. Sitat: Bizim gizli əməlimiz yoxdur ki, gizli səsiyası da olsun. Bu gizli səsiyası başlıqlı səsin yayılması indiki məqamda birliyə xələl gətirmək üçün ortaya atılıb. Halbuki orada gizli olan heç nə yoxdur. Məgər orada və ya başqa bir yerdə mən dini dövlət qurmaq niyyəti ifadə etmişəmmi? Belə bir şey yoxdur. Biz indiyə qədər müstəqil və müxalif mediyadan istifadə edib hansısa dini dövlət qurmaqdan danışmışıqmı? Bu ideyanı təbliğ etmişikmi? Qətiyyən, biz hər zaman xalqın problemlərindən danışmışıq. Statın sonu. Talib Bağırzadə deyir ki, əvvəllər müxalif düşərgə ilə münasibətlər bir o qədər də yaxın deyildi. Amma bir sıra məsələlərdə, o cümlədən ölkədə azad və ədalətli seçkilərin keçirilməsi, hüquqi, demokratik dövlət hakimiyyətinin bərqərar olması uğrunda mübarizə ideyasında fikirlər üst-üstə düşürdü. İlahiyyatçının sözlərinə görə bununla əlaqədar o, Milli Şuraya daxil olduğu vaxtlarda inanclı kəsimin ona qarşı münasibəti bir mənalı olmayıb. Sitat: Dindarlar belə fikirlər səsləndirirdilər ki, müxalifət bizdən sui-istifadə edir. Biz də onlara cavab vermişdik ki, məsələ elə deyil, proses qarşılıqlıdır. Biz ölkədə hamını narahat edən problemləri qaldırmışıq. Hər zaman dindar olaraq bununla bağlı öz mövqeyimizi ortaya qoymuşuq. Heç zaman da simamızı dəyişməmişik. Necə olmuşuqsa mövqeyimizi elə də cəmiyyətə çatdırmışıq. Sonradan intensiv münasibətlər yarandı. Bu da xüsusən Nardaran hadisələrindən sonra baş verdi. Milli Şura, AXCP, Əli Kərimli ilə münasibətlər çox yaxınlaşdı, bağlılıq yarandı. Çünki o insanlar Nardaranda baş verən zülümlərə, günahsız insanların zindanlara atılmasına, ağlasığmaz işgəncələrə məruz qalmasına susmadılar. Əzilən insanların haqq səsinin yerli və beynəlxalq ictimaiyyətə çatdırılmasında yardımcı oldular. Əllərindən gələni əsirgəmədilər. Nardaran hadisələri baş verəndə bəzi dindarlar, dini təşkilatlar kənara çəkilən zaman bizim yanımızda məhz Milli Şura, AXCP dayandı. Bizi müdafiə etdilər, məhkəmələrimizə gəldilər, yanımızda oldular. Keçmişdə bir-birimizi yaxşı tanımırdıq, münasibətlərimiz demək olar ki, yox idi. Hazırda isə sıx münasibətlərimiz var və kimlərsə o münasibətləri qıra bilməz. Statın sonu. İlahiyyatçı hesab edir ki, hakimiyyət bu birliyi pozmaq üçün əlindən gələni edir, səsiyasının dövrəyə buraxılması da bu məqsədə xidmət edir. O deyir ki, Azərbaycan hakimiyyəti ümumiyyətlə mütərəqqi ideyalar həyata keçirilməsinə çalışan, bunun üçün mübarizə aparan bütün birliklərin düşmənidir. Azərbaycan cəmiyyəti gördü ki, Milli Şuranın 19 yanvar mitingindən sonra ölkədə nə qədər dəyişiklik oldu. Bu sırf demokratikləşməni istəyən qüvvələrin birliyinin nəticəsidir. Bugün bu birliyi parçalamaq istəyirlər. Heç vaxt Azərbaycanda dini dövlət qurmaq haqda düşünmədiklərini vurğulayan Talib Bağırzadə Seyid Əli Xamneyi barəsində fikirlərini də açıqlayıb. Sitat: Biz hər zaman mövqeyimizi ortaya qoymuşuq ki, dini dövlət qurmaq fikrimiz yoxdur. Rəhbərlik məsələsinə gəlincə isə o zaman dindarlar siyasi şuur etibarı ilə məsələləri o qədər də dərindən anlamırdılar. Ona görə bizi səhv başa düşürdülər. Onlarla söhbətdə də mövqeyimizi ortaya qoymuşuq ki, biz dini inancımızda varıq. Dini rəhbərimiz də Seyid Əli Xamneyidir. Mövqeyimizi dəyişməmişik. Hazırda da yenə o əqidədəyik. Amma bu o demək deyil ki, dini rəhbərimiz Xamneyə ağadır deyə Azərbaycanda da dini dövlət qurmaq fikrindəyik. Xeyr, belə bir şey yoxdur. Bizim dünyəvi dövlət qurulması ilə heç bir problemimiz yoxdur. Əksinə, dünyəvi dövlət məsələsində müştərəkik, konstitusiyanı qəbul edirik. Bizim əsas mübarizəmiz Azərbaycanda demokratiyanın bərpa olunması, azad və ədalətli seçkilərin keçirilməsi xalqımızın rifahıdır. Ən əsası torpaqlarımızın işğaldan azad olunmasıdır. Bütün bu proseslər də ona doğru gedir. Bir daha altını cızaraq deyirəm ki, bizim qətiyyən dini dövlət qurmaq fikrimiz yoxdur. Statın sonu.
Tahir Bağırzadənin fikrincə ölkədə azadlıq, ədalət istəyən inancların mübarizəsinə kölgə salmaq üçün onları dini dövlət tərəfdarı kimi təqdim etməyə çalışırlar. Stat. Əvvəl dindarları qınayırdılar ki, ölkədə baş verənlərə biganədirlər, ancaq ibadət etməklə məşğuldurlar. Buyurun, biz dindarlar proseslərə qarışdıq, ədalətsizliyə qarşı öz münasibətimizi ifadə etdik. İndi də bizi dini dövlət qurmaq istəyində ittiham edirlər. Müxalifətin media resurslarından istifadəyə gəlincə isə biz bu tribunadan haqq sözümüzü demişik, bu imkana görə də minnətdarıq. O zaman məni ittiham edən dindar kəsimə də eyni şəkildə deyirdim ki, bizim media resursumuz yoxdur, onların isə var. İstifadə edib öz fikrimizi cəmiyyətə çatdırırıqsa, burada nə pis iş ola bilər ki? İstifadə etmək kəlməsindən narahat olanlara isə demək istəyirəm ki, mən bu sözü deyərkən fürsətçiliyi nəzərdə tutmamışam. Statın sonu.